Salam dostlar, necə siz? Buyurun sizə ilk təkrarımı verirəm. Minə bombaya. Gəldiyimizdə motora. Nə görürsünüz, hamısını eyni edin. Eşər off-road deyil. 6000'li idi. 6000'li təkrar takın. Gördüyünüz hər şeyi takın. Gearbox'a geldiğimizde bunlar. Yani reset edin. Reset. Yani değil mi reset? Gearbox'da elde etmemişim reset. Spansiyon. Spansiyon dahi geliyor. Yani spansiyon eyni olması bilmem ki. Tekrarı bu ayarın en esası spansiyondur. Spansiyon deyende hala spansiyon. İndi siz niye? Böyle diz sözünün gözüne. Gələk zolqa. Buyurun sizə zol. Ona görə spansiyon önəmlidir ki, zolqu arxada olduğuna görə zol. Spansiyon çox önəmlidir. Və ən önəmlisi zolqdur, amma yenə spansiyon da onunla bir yerdə eyni önəmlidir. Sakitcə durmuşam, götürün. Ekran isə saldınız. İndi deyənlər olacaq ki, 100% ayarına bilim, nə idi, yalandır. Nə bilim, götürüb şey eləyib, ayarım, öz ayarım deyilmiş, başqa yerdir. Gəlin, baxın. Öz ayarımdır. Drift modu aldım. Birisi əsasları da deyilir. Bağla bunu. Hə. Birisi əsasları görsədim. Bir, gəlirik. Bu, TC-sı, AB-sı, S-P-sı, stabilizatör. Hamısını bağlayın. Əsas sürücüsüzsə, onlar bağlı sürməlisiniz də. Yəni, əsas etdiyində bu ayar onlarsız rahat qalxır. Bir də o stabilizasiya help, nə bilim nə, o maşın tam qaldıra bilmirsiniz təkər ona görə. Baxın, belə eləyəmirsiniz, görürsünüz, uzun saxlaya bilmirsiniz. Hətta mən videolarını çox uzun saxlayıram. O stabilizasiya help skorsu geliştirir. Sizsə skorsu tez atılmalıdır ki, siz maşında uzun təkər saxlaya biləsiniz. Baxın, görürsünüz. Bu arada sizə biləyəm pis xəbərim var. Bundan bilir. Artıq, yəni, təkər videonun rolla təkəlməyəcək. Baxın, tuşları yox eləyəndə rol da yox olur. İnşallah bu bug'ı düzəldərlər. Mən roldan başqa heç nəyini sürə bilmirəm. Sürə bilirəmi? Kayfı yoxdur, rolla kayfı. Belə kayfı. Gördüyünüz kimi ayar ayardır. Təkər sıfır yerə gəlir. Yəni, girir. Sadəcə indi çox ara, çox vaxt girmir. Gələk bunu 100-lə yadla qaldırırsan, ilk təkəri bir yerə salacaq. Bəzən 100-lə də girmir, ha. Dəyiqin demişsə. Qəşək ayardı, yəni. Öz ayarımı əlbəttə sevəcəm. Tərifləyəcəm. Oldu. Bu yeni videodan bu qədər. Yəni, demişdim, 1000 abunəyə özə. Ayar odur. Sağ olun.